Navimax, sevdikləriniz daim yanınızda. Bu qanunu biz bunun müddətli bir mövzunu gündəmə gətirmişik. Sürücülər, bir çox sürücülər öz avtomobillərində müxtəlif küt alətlər gəzdirirlər. Cinayət etməkdə ola biləcək əşyalar gəzdirirlər. Məsələn, deyək, beyzbol çubuğu, beş barmaq, bıçaq gəzdirirlər və bunların da mahiyyəti aydın məsələdir ki, nə üçündür? Çünki o beyzbol çubuğunu gəzdirən adam soruşsun ki, bu beyzbol necə oynanır, heç bilmir. Bıçaq və yaxud da beş barmaqdır, bu da məlum məsələdir ki, nə üçün gəzdirilir. Belə bir hal mümkün ola bilərmi? Yol polislərinə belə bir səlahiyyət verirlər. Ümumi şübhəli məqamlarda sürücüdən tələb olunsun, bagaja baxış keçirilsin və yaxud da avtomobilə sürücünün sənədlərini yoxlayarkən ümumi vizual baxış keçirsin, belə şeylər görsə bunu müsadirə edəyən və yaxud da tənbeh tədbiri görə və yaxud da polis bölməsinə təhvil verir ki, bu şəxsindən birinci növbədə bir profilaktik söhbət aparasın ki, bu əşya nə üçündür. Çünki yolda iki sürücü arasında mübahisə baş versə, bir var əlbəyaxa dava edib bir-birinə yumruq vurarlar, çıxdı getdi, kimsə də ayıracaq. Bir də var ki, o beş parmaqla, bıçaqla artıq hərəkətə keçdi, bu oldu cinayət. Konkret cinayət nədir? Hüquqşünas kimi sizin fikirlərinizi bilmək istəyirdim. Bu məsələni necə tənzimləmək olar? Bizə maşında beyzbol çubuğu, bıçaq, beş barmaq lazımdır mı? Ümumiyyətlə, hüquqda bu tənzimlənir. Yəni, insan dəxli yoxdur. Üstündə və avtomobilində soyuq silah, silah və digər növlər qadağan olunmuş əşyaları gəzdirirsə, onu polis görürsə, bu artıq qanunda artıq qanun işləməsidir və ona qarşı tədbir görülməlidir. Bu qanunda var. Sadəcə olaraq elə dediyiniz əşyalar var ki, orada artıq problemdir. Məsələn, beyzbol çubuğu deyirəm. Bu elə bir çox yaxşı dediniz ki, bu siz beyzbol oynamağa getmir və bizdə inanmıram ki, Azərbaycanda çox kütləvi sürətdə beyzbol oynayanlar var. Demək, bu beyzbol çubuğunun əsas orada istifadəsi hansısa bir hadisə baş versə ona istifadə eləmək üçündür və çox da böyük zədə yarada bilər. Çox ağır bir əşyadır, onun sıxıntısı çoxdur. Yəni, insana çox ağır şikəst edə bilər hətta insanı. Mənada, və yaxud beş parmaq dediyiniz kimi, bu artıq soyuq ciddi silahdır. Yəni, bunun istifadəsi insanı kör, şikəst edə bilər. O mənada, bunların hər biri polis nəfəri, avtomobili saxlayanda, sürücünün aqressiyası ilə bağlı, əgər hiss olunar, sürüdə aqressiya var və onlar görünərsə, mütləq onun müsadirə edilməsi, protokol tərtib olunması məsələsi mütləq gündəmdə olmalıdır. Çünki belə hallar artıb, biz görürük, siz dediyiniz kimi, əgər soyuq silah, bıçaq yoxdursa, insanlar arasında bir problem yaranıbsa, bəlkə də onu sözlə və yaxud maksimumansa bir kiçik formada bir laxalı bir dava bitə bilər. Bu da az olunmaz əlbəttə. İnsan insana... Bir xüsusiyyətimiz var da, iki nəfəri yaxalaşanı görəndə qaçıb aralayır. Aralayırıq, ən azı bu formada bitə. Amma küt alət olsa təbii ki... Tam razıyam sizlə ki, polis bundan sui-istifadə etmədən ki, maşını yoxlaya bilər və orada hansı kriteriyalar qoyulmalıdır. Məsəl üçün, sürücünün davranış məsələsi. Sürücüdə yoxlanıla bilər, təbii ki, sənədlər yoxlanılır, amma artıq yol polisi əməkdaşının hüquqlarında bitən yeri var, vəzifələrinin olduğu yeri var və burada sürücünün özünün aparmasından, davranışından, qeyri-adekvat hərəkətlərindən artıq düşünürəm ki, yol polisi zabitinəmi və yaxud nəfərinəmi artıq ixtiyarı olmalıdır ki, həmin avtomobili dediyimiz kimi bir neçə yerdə olur o yoxlanması hüquq olmalıdır. Mən də onu tam tərəfdarıyam. Çünki hal-hazırda Azərbaycanda qanunla silah gəzdirilməsi, vətəndaşların saxlanması qadağandır. Bu, hüquq cinayət yaradır. Hüquqda bəli, icazəsi yoxdur. Və digər, dediyimiz kimi, yüngül hansısa bir əşyanın və yaxud bıçağın forması var. Birisi bu da tənzimlənir. Deyə bilər ki, mən bununla qarpız kəsirəm, bununla pendir doğrayıram, çörək kəsirəm və s. Burada artıq qanun təmin ki, onun o silahın ibriz olması, ucu, ölçüsü, bunlar hər biri tənzimləri qanunda var ki, hansı soyuq silah adlanır, hansı məişət əşyası adlanır. Amma ümumiyyətlə arz olunmazdır ki, avtomobildə belə, siz deyim ki, əşyalar olsun. Çünki çox yaxşı analiz edirsiniz onu.
bir məsələ düşərsə, bir dava düşərsə, ən pis variantını söyləsək, psixoloji an var da, bir an. Əlindədirsə, ondan istifadə edə bilər, olacaq cinayətkar. Yoxdursa, bir bəlkə də olacaq bir xuliqanlıq və ya məsələn inzibati bir cərimə ilə və ya şərt məsələ ilə məsələ yekunlaşa bilər. Amma artıq o silahlardan dediyimiz kimi soyuq, yüngül, orta bu silahlardan istifadə o silahdır. Yəni mən beyzbol çubuğunu başqa belə görmürəm. Çünki insan çox ağır, mən onu istifadə eləmişəm. Yəni döymək üçün yox, Amerikada olanda bir yüngül oynamaq istəmişik. Belə baxmışam ki, həm ağırdır, həm də insana həqiqi şəhs edə bilər. O mənada təbii ki, onun olması və mən beyzbol çubuğu ilə bir xüsusi olaraq soyuq silah bıçağın olmasını tam əlaqələndirirəm onunla ki insan onu saxlayır ki birdən nəsə bir problem çıxsa ondan istifadə eləsin. Ona görə də gələcəkdə çox yaxşı məsələ qaldırmışsınız. Bununla bağlı baxılmalıdır. Qanunda var. Qanunda artıq sizmişən həmi əşyalar sayı artırılmalıdır. Olan sayı artırılmalıdır ki onlar da artıq hansısa bir qanun tənzimləsin. İkinci məsələ orada cərimənin inzibati dediyimiz kimi xətalar məcəlləsində onun dəyişikliklərdə artıq xətasının forması, cərimənin miqdarı və yaxud digər artıq tədbirlərin görülməsi təmin olunmalıdır. Bu da düşünürəm ki, hal-hazırda ətrafımızda biz bunlar hardan yalanır, görürük. Artır, çoxalır, faktlar artdıqca problem kimi ortaya çıxır və qanun da yetkinsiz deyil, qanun da bu fəhm deyil ki, mütləq büyün var, dəyişilə bilməz. Zamanla yeni çağırışlara, yeni tələblər artdıqca, əhalidən, insanlardan bu çağırışlar gəldikcə, Milli Məclisin də vəzifələrindən biri qanun yaradıcılığıdır. Onu müzakirə edib, mütəxəssislərlə çox böyük tədbir keçirmək olar, dinləmələr keçirmək olar, ictimai dinləmələr və ondan sonra artıq onu qanun halında düşünürəm ki, salınması olacaq. Və gələcəkdə düşünürəm, yeni çağırışlar inkişaf etdikcə, bax, bu qanunlarda biz kiçikli, böyüklü dəyişikliklər olunması labüddür. Bu da həmin qəbilədən də düşünürəm ki. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya